İndi gəlin inputları biraz daha da zənginləşdirək. Gəlirəm inputların əsası olan yerə. Burada yuxarıda inputun birini seçdim. İnputun özünü seçək. Multi-editə kliklədik. İndi istəyirəm ki, solda sağda əlavə seçimləri də qoyaq. Birincidə seçdim birini. Birini seçəndə baxın, digərləri seçilmədi. Niyə? Çünki bura adına biri type-dir. Onu tapa bilsəm göstərəcəm. Type. Hə. Baxın, burada birinin adı fielddir, digərinin adı placeholder-dır. Buna görə məsələn placeholder-ları seçir, amma digərini seçmir. Sadəcə burada input-un özünü seçəcəm. Gəlin text-lə bura yazaq. Nə yazaq? Yazıram məsələn +994. Bu rəngi biraz tündə olsun, çünki hər zaman bu aktiv olur. Gəldik fill bölməsinə. Burada görə tokenlərdən nə qoya bilərik? Label text yox. Placeholder aktiv textini qoyuram. Bu ola bilər. Bu yana bir dənə də gəlin nə qoyaq? Down ikonu. Bura yazdım. Down. Hop. Down. İkonu götürdüm, attım bunun içərisinə. Bunu da qoyuram ikon. Əla, bu da o qaydı. Sonra hər ikisini seçdim belə. Bunu Shift-A elədim. Gərək layer-lar bölməsinə. Adı frame 1-dir. Ctrl ilə Command Enter-i vurdum. Hamısının adı dəyişsin. Hə, o qayd, gəlin adını dəyişək. Nə yazaq buna? Sol tərəfdədir. Buna yazıram left. Left nə? Content olsun. Content. Enter vurdum. Baxın, hamısı left content adında dəyişdim. Ara məsafəsini qoysaq 4 piksel yaxşıdır. Biz hətta daha da balacalaşdıra bilərik. 0 qoyuram. Olsun 0. Sonra burada sol tərəfdə text adi formada görünə də bilər. Seçimli də ola bilər. Fərqi yoxdur. Amma bir versiya ola bilər ki, baxın, gördün, hamısının əlavə olundu. Bunu açıb bağlamağa ehtiyac ola bilər. Buna görə açıb bağlama funksiyası qoyuruq. Bu seçili vəziyyətdə, left content seçili vəziyyətdə, gəlirəm sağda layer-lar var. Kliklədim bunu. Create elədim. İndi məsələn yazıram bura yenə də left content. Amma istəyirəm ki, adi versiyada inputda görünməsin, sonra görünsün. Bunu buna görə false eləyə bilərik. Create elədim. Baxın, yoxa çıxdı. Gəlirik sağa. Seçdim. Bir dənə seçirəm. Hop, nə çox seçilir bu. Left content. Açdım, baxın, bu şəkildə gəldi. Məsələn, bu ola bilər ölkə və s. Yazın ölkə, ölkə seçin. Bunu bir dənə bağladım. Sonra, bizə bir dənə də lazımdır. Həmin funksiyanı dəyişmək üçün, baxın, burada, məsələn, variantın özünü seçirəm. Left content var, kliklədim bura. Burada false-u true eləyə bilərsiniz, aktiv olsun. İstəyirsə, adi versiyada aktiv ola bilər. Bir dənə də bunun sağ tərəfini bura qoya bilərik bir content. Bunu gəlin özümüz bir dənə yazaq. Kliklədim. Bir dənə bağlayaq bunu, amma ehtimalı bunu bağlayaq, qarışdırmayaq. Birincini seçdim. Bu yuxarıda multi-editi vurdum. Hamısı seçildi. Enter. Daha doğrusu texti seçirəm, bura yazıram. Məsələn, USD ya da gəlin azyan yazaq, manat seçə bilsin. Vurdum kənarda. Shift basılı və ikonu da seçdim. Bunu Shift-A elədim və Command-L-ə buna yazıram. Write Content. Bunu ara məsafəsini 0 qoysaq, yaxşıdır, ola bilər. Qoyduq. İndi bunun özünü layer-lar bölməsində aç bağlı eləyək. Bu olsun write content. Bir də bunu məsələn eləyə bilərik. Texti göstərməsin, sadəcə ikon görünsün. Bu versiyada ola bilər. Amma bunu eləməmişsən qabaq, gəlin bir versiya göstərim. Baxın, tutaq ki, buradadır. Mənə azyan lazım deyil. Məsələn, write content eləyəndə hamısı bağlanır. Amma mənə azyan lazım deyil, amma ikon lazımdır. Buna görə azeyni açıb bağlayırmı, eləyə bilmək lazım, funksiyasını qoymaq lazımdır. Azeyni seçdim, yuxarıda multi-editi vurdum, hamısını seçdik. Buna da bir dənə layer atırıq.
Hop, buradan yox. Yuxarıdan değer bölməsinə gəldik. Qriflədik. Burada elə yazırım qayısına azen. Azını. Gələk bura. Azeni bağladım. Əla. İndi məsələn, burada ölkə seçdir. Ölkə yox. Teksti seçirəm burada. Məsələn, bura deyirəm ki, telefon olsun. Telefon. 051 və s. belə. Sağ tərəf tutaq ki, lazım deyir mənə. Write content-i bağladım. Buradakının adı nə ola bilər? E-mail yanlışdır deyə e-mail qoymuşuq. Bura yazıram e-mail. Dəyişdi. E-mail üçün məsələn sol tərəf lazım deyil. Solu bağladım. Placeholder olsun. Buna sağ tərəf də lazım deyil. Bunu da bağladım. Placeholder qalsın. Placeholder-ı da biz özümüz yenə seçib bayaqki kimi məsələn buradakını dəyişə bilərik. Seçirəm bunu. Bu ikisi olduğu kimi qalsın. Placeholder-a yenə kliklədim. Bura yazırım. Placeholder text. Belə olanda biz boksu seçəndə, məsələn bu boksu seçdim. Baxın burada boşluq yazır. Bura yazıram e-mailinizi yazın. Yazın. Okey, bunu biraz dəyişək olsun yazın. Gəldi düşdü bura. Bir dənə baxaq görək bizdə burada hamısını seçək. Görək. Baxın bəzilərində görürsünüz şey işlətməmişik. Token işlətməmişik. Buna görə tokenləri əlavə etmək lazımdır. İndi baxırıq ki, görək bu hansıdır. Vurduq. Baxın azenlərdədir. Azenlərdə də yenə gəldim seçdim. Burada placeholder aktiv var idi. Bunu seçdim. Okay, bu da düzəldi. Başqa baxsaq, gəlin selection-a baxaq. Baxın hamısı hazırda tokenləşdirilmiş versiyadadır. İndi bunu gəlin bir dənə də dark versiyasını düzəldək. Dark-ını düzəltmək üçün kənarda bir dənə burada frame seçirəm. Frame 1 olsun hələ ki adı. Bu elementləri götürdüm, atdım bunun içərisinə. Frame-ə biraz background verək. Məsələn, olsun neçə? 6. Sonra bu forum, qeydiyyat formundakı inputları da bir dənə, məsələn, bu auto-layoutun özünə sadə formada fil verirəm. Buradan 8 seçdim. Kənar verək biraz, kənarlıq verək. Padding yuxarıdan aşağıdan 32. Yaxşıdır, biraz artıra bilərik. 40 olsun. Biraz da border radius verək. Olsun 16. Bunu yenə 32 qoyaq. Gəlin bir dənə də bura default input əlavə eləyək. Bunu salaq ən aşağı. Adı nə olsun? Şifre ola bilərmi? Ola bilər. Buraya yazıram şifre. Bu input field yox. Default olmalıdır. Və biz caption tekstini buradan açaq. Caption-a da nə yazaq? Ən azı 8 karakter. Enter vurdum. Əla. Burada input-u gəldik burada. Ay işarəsi qoyuram. Rəngi baxın belə. Əvvəlki mənim ikonlarım style-da idi deyəcək. Fərqli rəng atdı. Bunu gəlin ikonu deyək. Eyni rəngdə qalsın. Əla. Ad soyadda burada dropdan olmur. Amma bunun yerinə nə qoya bilərik? Info qoya bilərik. Hansı tipli ad soyad olsun deyə. Onda ikon rəngini qoydum. Bu da əladır. Bunu mərkəzləşdirdik bu şəkildə. Bu indi bizə light moddadır. Bunu bir kliklə keçirəcəyik dark moda. Amma necə edirik? Gəlirik burada variable bölməsinə. Bunu balacalaşdıraq, qoyaq bura. Qlarımız var bizim. Birincinin bu yuxarıdakının adını yazıram light. Bir dənə burada plus işarəsi var. Bunu kliklədim. Adını yazıram dark. İndi light-dakı rəngləri keçirib dark-da necə görünəcəksə o formada edirik. Bura buna görə gəlin bir dənə surface rəngi qoyaq. Əlavə edirəm
Bu elementi seçdim ən aşağıdakını. Hətta gəlin ən yuxarıdakını seçək. Shift Enter elədim. Bura yazıram Surface. Surface primer yoxsa. Surface bu arxadakı ağ rəngdir. Bunu hətta ataq ən yuxarı. Buradakı rəngi olsun 8. 8 seçmişsə gəlin bu rəngdə görə 8 oldu. Tokenlərdə Surface primer elədik. OK, bu oldu Surface primer. Bu rəngi gəlin paralel baxaq. Bunun üçün mən bu frame-i, hətta bunun adını yazıram light. Bunu bir dənə kopyaladım sağa. Bunun da adı olsun dark. Burada biz variable yaratmışıq deyə yaradan kimi baxın burada layer-lar bölməsində bu page-lərdə də göstərir bunu. Tokenlərdə light və dark göstərir. Bunu belə də eləyə bilərik. Mən məsələn light-ı seçdim. Frame-in özünü seçirəm. Frame-i gəlib layer-lar bölməsində birincini light seçdim. İkincini buradan dark seçdim. Seçən kimi baxın burada Surface primary-ə uyğun. Bu nədirsə bu da gəlib burada dark versiyasını göstərir. İndi darkını düzəldirik deyə bu darkı biraz qoyuram belə. Ona baxaq düzəldir. Dark istəyirəm ki biraz daha tünd olsun. Okay, olsun belə. 0-1 ən şeydən başlaya bilər. Sonra placeholder-ın için tekstinə baxaq. Bu oxunaqlıdır. 5-də oxunaqlıdır. Bunu 6 qoysaq necə olar? Çox fərq elədimi? Hiss edəm. Hə, burada da sorry. Placeholder default-u 5-də idi. 5-də oxunaqlıdır. Biraz daha az asad daha yaxşı olar. 4 qoydum. OK, 4 olsun. Placeholder aktiv. Aktiv hansıdır? Bu aktivdir. Aktivin rəngi 3 yox. Biraz daha açıq olsun. Yəni yazandan sonra olsun 6. Yazandan sonra ağ rəngdə göstərsin. İkonlar. Bu ikonlar yaxşı olar ki ağ rəngdə qoyaq. Biraz daha açıq olsun. Amma tam ağ olsun mu? Ola bilər. Olsun. Tam ağ olsun. Ağ qarşılıq nə işlətmişik? 6 ola bilər. Sonra disable forması. Disable üçün gəlin bir dənə disable özümüzə əlavə eləyək. Command-CV. Bunu gəldim buradan disable versiyasını seçdim. Baxın disable-da bunun iç rəngi bu rəng pisdir 7. Bu biraz daha qaraya yaxın olmalıdır. Background-a daha yaxın olmalıdır. Okaydır. Ola bilər. Label textlərimiz. Label textləri yəni normalda qaradırsa qaranın qarşılığı ağ olmalıdır. Label texti gəlin bunu tamamilə siz ağ rəngdə qoyaq. Olsun bu rəngdə. Sonra caption default. Bu caption rənglərdə oxunaqlı olsun deyə qaranın üstündə 4 yox. Biraz daha açıq rəng qoyaq. 6 qoyaq. Ola bilər 6 olsun. Placeholder-lardan bunu ağ rəngdə eyni rəngdə qoya bilərik. Xəta rəngi olduğu kimi qalsın. Success də olduğu kimi qalsın. Çünki qaranın üstündə görünür. Input-un stroke-u. Ha, bu gələk default input-umuz hanı? Default input. Ha, bu default input-umuzdur. Input stroke. Çox ağdır. Bunu gəlin biraz yüngülvarı qara rəng eləyək. Ha, bu əladır. 4 yaxşıdır. Aktiv olma versiyası. Aktivdə ağ rəng olsa daha yaxşı olar. Bunu hətta seçirəm. Olsun ağ rəng. Buradadır. Əla. Baxın, klikləyəndə ağ rəngdə görünsün. Xəta bu okeydir. Ola bilər. Nəsə, düzəltdik bunu. Bağlayaq. Bu ağ rəngidir. Bu da qara rəngi. İndi gəlin biz bir dənə burada məsələn frame açaq. Adı etsək belə frame 1 olsun. Bunu çəkirəm biz aşağı. Seçək. Məsələn, bunu götürdüm atdım bunun içərisində. Frame-i seçirəm. Baxın, layer-lar bölməsində burada light olsaq, light. Gəlin, bunu biraz background-unu düzəldək. Mən qoydum 6. Burada biraz açıq qoyaq, ev yoxdur. Belə. Baxın, bu görünür bunun içində. İndi tutaq ki, light moddadır.
Bunu bir dənə kopyalayıram sağa. Frame 2 olsun. Bu frame 2-ni də dark eləyirəm. Dark. Eləyən kimi özü dəyişdi. Ta ki, mən bunu sildim özünü. Bunu buradan tutub alt düyməsini atan kimi bu olmalıdır dark. Oldu. Əla. Bunu bura gətirən kimi oldu light. Atanda oldu dark. Belə. Dərsimiz bu qədər. Çox sağ olun. Bir saat mənə qulaq asırsınız. Bu faylı siz də aşağıda kommentlərdə, komment yox, daha doğrusu description bölməsində paylaşacağım. İstəsəniz baxa bilərsiniz. Çox detallara girmək olardı. Burası vaxt çox gedir. Siz də rahat baxa bilərsiniz deyə çox uzatmadım. Amma buna uyğun alternativ yenə dərslərimiz olacaq. Hələ ki budur. Üstündə testlər edin. Kanala abunə olmağı, like atmağı unutmayın. Hələlik. Növbəti dərslərdə görüşərik. İstəsən kommentlərə yazın nə formada dərs istəyirsə ona uyğun çəkim. No problem. Belə, sağ olun, hələlik özünüzə yaxşı baxın.